Amerika'da yaşayan Darian Demetre adlı bir kadının kızının damağında qara bir iz gördükdə qorxuya düşüb. Big Az mətbuat ajansı istinadla bildirir ki, həkimə gedən ana həkimlərin doğum ləkəsi ola bilər deməsi ilə razılaşmayıb. Buna görə də başqa bir həkimə müraciət edib və qorxulu bir şey olmadığını öyrənib. Çünki yeni diş çıxarmağa başlayan körpənin damağındakı şey bir karton parçası idi. Darian hekayəsini Facebook hesabında paylaşıb və 11 mindən çox izlənmə qazanıb. Hekayəyə gələn şərhlərdə isə bir çox ana buna bənzər hadisə yaşadığı üçün Darian'a dəstək olub.